Bizim çözdüm. Sen üstünü götürebildin bile. Aha götürdüm. Bu bir üstünü götürebildin. Ha çözdüm. İşte burada bakır bana abi. Ne devam abi. Ben ya bakalım olsun diyelim ben de. Hayır görsene ne var? Ondan görsene var, bundan görsene var. Evimizdə oturmuşdum qonşumuzla. Gəldi səsi gələndə eşitdim. Orada qapının ağzında oturdum aşağı. Gəldi düşdü evin üstünə. Evin üstü içərisi demək olar ki tamamilə bərbat hala saldı. Tək bizim evlərdə bir neçə evlər zərər çəkibdi. Yaşayış yerlərini vururlar. Ordundan elə bir ki cavab verə bilmirlər, dinc əhalini atırlar. Allah təala bircə dünyamızı qorusun. O şəhidlərimizə gəl gəl rəhmət eləsin. Ordumuzu Allah təala. Dəriya. Hadi spor spor. Kim prezidentimiz axırdı, nəhayət ki, bu müharibə. Üç otaq zaldı, bax, təzəcə remont olmuş. Hə, onun adına bu qələbə tarixi yazılsın. Şuşada dalğalansın bayrağımız. Atanı yazın. Sultanova Zəmfira Salih qızı. Birinci qrup invalid ana. İndi də başına dolanır. Allah özü hamıya kömək olsun. Prezidentimizin arxası durmuyor. Şükür, salamatdır. Şükür Allah'a. Ne deyim ay bala, başına dolanım. Ne deyim Allah bizə salamatçılıq eləsin. Aşçımız sağ olsun, prezidentimiz sağ olsun. Şükür Allah'a böyle bircə torpaqlarımız alınsın. Gedək Azərbaycanın bayrağını, gedək Şuşada dalğalandıraq. Kəlbəcərdə, Laçında. Gel bir stop. Yine gel. Ne gel? Çekil. Bir bak, oluşur.
Daha fazla video izlemek için kanalımıza abone olabilir, ilk izleyen olmak isterseniz bildirimleri açabilirsiniz.